Salam dostlar, hoş gördük hər birinizi. Hər kəsi salamlayıram. Bugün çay süfrəsi üçün ballı tortun və südlü çörəyin resepini paylaşacağım. Çox istəkləri nəzərə alaraq bizdən ballı tortun resepini istədilər. Mən buna arı pətəyi də deyirəm. İndi inşallah bişsin. Arı pətəyin necə olduğunu nəyə görə arı pətəyi deyirəm, kəsib göstərəcəm. Bir də südlü çörəyin resepini paylaşmaq istəyirəm. Bizim bir daimi izləyicimiz var Gəncədən. Bizdən xahiş etdi ki, südlü çörəyin resepini paylaşım. Onlar nazik deyirlər. Bugün indi inşallah onları hazırlayıram. İlk öncə suyumuzu qoyuruq qaynasın. Çünki buğun üzərində qaralmalıdır. Ballı tort üçün lazımdır 6 ədəd yumurta. 6 ədəd yumurta, 2 stəkan şəkər tozu. 'Yumurta ile şeker tozunu mikserle ağarana kadar çaldık ve kalan erzakları bunun üzerinde kalan erzakları orada ilave edeceğim. Dört xörək kaşığı bal. 2 çay kaşığı soda. 1 stəkandan 1 barmaq aşağı duru yağ. Günə baxan yağı. Xəmirimiz yarım saat qədər qaralmalıdır. Yarım saatdan sonra buğun üzərində 3 stəkan un əlavə edəcəm. Qalan unu da taxtanın üstündə. Ballı tortumuz qaralana qədər südlü çörəyimizi hazırlayırıq. 8 stəkan un, 1 çimdik duz, 1 çay qaşığı dolu quru maya. Bir stəkan şəkər tozu, bir stəkandan bir barmaq aşağı. Üç ədəd yumurta. Bir stəkan əridilmiş kərə yağı. İki stəkan süd isitdim. Yarım çay qaşığı sarı kök əlavə edirik. Əgər südümüz azlıq edərsə, əlavə etmək olar. Dostlar, südümüz 2 stəkan, roqun 2 stəkan xəmirin resepi idi, 2 stəkan da getdi.
Nəyə görə dedim artıq edə bilərsiniz, əgər çatmasa. Çünki onun keyfiyyətindən asılıdır, yumurtdan həcmindən asılı olduğuna görə südü az və yaxud çox apara bilər. Məndə 2 stəkan düz süd getdi. Balı toxun kremini hazırlayırıq. Kremimizə 300 qram kərə yağı, 500 qram qaynadılmış, qatlaşdırılmış süd lazımdır. Hava suyu qatlaşır, etdim ki. Hə, şükür getdim. Ədəd də vanilin. Bağlı tortumuz qaraldı artıq. İndi ununu tökürəm. 300 stəkan unu odun üzərində əlavə edirəm. Qalan unu da xəmiri yoğuranda tökəcəm. Bağlı torta ununuz 3 stəkan buğun üzərində, 4 stəkan da taxtan üzərində tökdüm. Xəmirimizi qatdıq. Altı dənə kündə olur. ...250 dərəcə sobada bişiririk.
Bağlı tortun xəmiri bişdi. İndi kremləyirik. Qatlaşdırılmış süddən ilk öncə kremlə qavaq arasına çəkirik ki, dadlı olsun. Üzərini dostlar zövqə görə bəzəyərsiniz. Mən glazur hazırladım. Dostlar, arı pətəyimiz və yaxud ballı tort, hər ikisi eyni xəmirdir, adları fərqlidir. Kim necə istəyir, elə adlandırır. Mən üzünü glazuru şokoladla bəzədim, qıraq hissəsini damlı şokoladın ovuntusundan etdim. Siz necə istəyirsiniz, zövqünüzə uyğun bəzəyə bilərsiniz. Buyurun, hazırlayanın uş olsun. Xəmirimizi, sütlü çörəyin xəmirini kündələdik. Kündəmiz tam yaxşı düşdükdən sonra əlimizlə nazik açırıb forma veririk. 2 yumurtanın sarısını
üzerine çekip üzerine naxış bəzək zövqə görə. Önceden isidilmiş 160 derece sobada pişiririk. Dostlar, şirniyyatlarımız hazırdır. Ballı tortumuz, sütlü çörəyimiz. Sütlü çörəyimiz çok güzel çıxdı, çok kövrəkdi. Taş şifrəsində kəsib için ikisinin de içini göstereceğim. Hazırlayana nuş olsun. Samovar qaynadı mı? Qaynadı. Mən yuyum mu? Hazırlayayım. Yok, hazırlamadı. Bunları yudum. Yaxşı. Atasım avar hazırdı, gel sen mi? Geldim. Hangi Kömür eleyeyim mi? Eyle. Git kömür gel, değil mi? Kömür getir. Köz salandan 20 dakika sonra kaynıyor. Thank you.
Bəli, gör sumavar qaynır mı? Baban gör bir dənə qaynadı mı? Əli. Ha. Baban bir dənə gör sumavar qaynır mı? Mən hazırım sol. Samavarım oradan gətir ağzını. Get telefon, get atanı zəng elə, görək o da gələ bilər bir gün ortaya. Amir atan öz gəldi. Öz gəldi. Bu gün çay gəldi, mən çay hazırım gətirib. Adı nə varsın? Çiyələmin yarpaqları quruyub olar təmizləyirəm. Qabda əmələ gətirirəm, sonra da yeri basırarıq, çoxlu çiyələmimiz olar. İyi qabdadır. Gələn qaba yerə köçürəcəm buraları. Ay Əli, babanı da çağırın, gəlin, çay hazırdır. Tortunuz da doğruyor. Yaxşı olar ki, ballı tortu bir gün qabaqdan pişirmək ki, içi tam yumuşasın. Atakət istəyir boş qabını. Aymı, sən də ver boş qabını.
Hələ tam dadını almayıb, yumuşalmayıb. Bir gün qalandan sonra inşallah laf gözəl yumuşaq çıxır. Qəşək dəllərinə sağ ol. Dostlar, deyirdim ki, arı pətəyi, çünki xəmirin, görürsüz qocularının hamısı arı pətəyini oxşuyur. Yəni ki, necə başa salım, arı pətəyi nəyə görə deyirlər? Bax, görün, xəmirin içinin hamısı çox qəşək çıxmağından, qoyu tam göstərim. Baxın, bax, bu hissəsində, yəni çox, indi hələ ki, təzə eləmişəm, inşallah yumuşalsın, tam yumuşalandı inşallah. Görərsiniz ki, necə çıxdı. Nasıl yaşlısın? Sütlü çörek yoksa balık mı? Elin en çok sevdiği sütlü çörek değil. Kimi? Bayağı pişen kimi uşaqlar birini sisli yediler. Maşallah teyze biri yedi. Kim çay istese desin sözünü.